Salam dəyərli izləyicilərim, bugün mən sizə gözəl bir möhtəşəm ev təqdim edəcəm. O kim ki deyir ki, mən gəlin gətirmək istəyirəm, mebel sığışmayacaq, otaqlar balacadır, nə bilim nə. Bax bu evlər otaqları çox böyük-böyükdür. Yəni burada iki mərtəbəli evdir. Birinci mərtəbəsi belə vəziyyətdədir, amma ikinci mərtəbə polnu təmirlidir. Bax bura bir otaq. İkinci otaq. Üçüncü otaq. Yəni aşağıda üç otaqdır, yuxarıda dörd otaqdır. Bax burada sanitar qovşağı, hamam sanitar qovşaq bir yerdə. Gedək indi yuxarıda evimizdən tanış olaq. Yəni həqiqətən bura gəlin gətirəndə o problemi yaşamayacaqsınız ki, otaqlar balacadır, nə bilim nədir. Çünki bunun otaqları çox böyük-böyükdür. Görürsüz evin də yenə sağına, soluna, arxasına keçmək üçün yerlər saxlanır. Gedək indi evin içindən tanış olaq. Yəni iki nəfər qohum olsa, bax biri o evi, biri bu evi götürə bilər. Eyni həcmdə, eyni kvadratda ölçülə evlərdir. Evlərin belə həqiqətən koridor geniş. Baxırsınız koridorun genişliyinə. Bura zal. Zalın eni uzunu çox böyükdür maşallah. Çox doğrudan da gözəl evdir. Bax burada mətbəxi, mətbəx də genişdir, qəşəng. Sonra bura sanuzel sanitar qovşaq genişdir. Əməlli futbol oyna. Bax burada yataq otaqları. Baxırsınız başqa məsələn belə baxanda evlər var ki, zalı elə bu yataq otağı boydadır. Evin kvadratı çox böyükdür. Ay maşallah, bura vəbşi böyük otaqdır. Həqiqətən bura zal kimidir. Çox genişdir. Evimizin 225 kvadrat evimiz 225 kvadratdır. Qiyməti 139.500-dür. Qiymətdə yenə endirim olunacaq. Sənədi paket kupçadır. İpotekaya tam yararlıdır. Qiymətdə yenə endirim olunacaq.